Ermənistan cavab verməlidir. Çox ağır bir faciə baş verib. Jurnalist ölümü. Kədərimiz böyükdür. Açıq şəkildə əraziləri minalandığını bildirir. Bu terror onların doğrudan da ideologiyasında var. Niyə görə beynəlxalq hüquq çərçivəsində məsuliyyətə cəlb olunmur? Biz daha sərt mövqə gözləyirik. Əlimizlə gətirib yanımıza düşmən yerləşdirmişik. Heç bir formada özünü dövlət kimi aparmır. Minaların xəritələri verilməlidir. Hara gəldi, necə gəldi, minalar bastırıblar. Bizi irəli aparan vətənimizə qarşı olan məhəbbətdir. Bax elə fərqimiz də budur. Biz qalib bir xalqıq. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.